Azərbaycanın məşhur diktoru Rafiq Hüseynov bu gün noyabrın 3-ü Bakıda dəfn olunub. Dövlət Mahnı Teatrında keçirilən vida mərasiminə mərhumun ailə üzvləri, tanınmış mədəniyyət və incəsənət xadimləri, ictimaiyyət nümayəndələri gəlib. Biz təbii ki, Rafiq müəllimə onun övladı qədər doğma və əziz ola bilmərik. Amma bizim də bir təsəllimiz var. Biz də gec tez o bizi dünyada onunla görüşəcəyik və yarımçıq qalan söhbətlərimizi, ünsiyyətimizi sonsuzluğa qədər davam etdirəcəyik. Azərbaycanın xalq artisti Rafiq Hüseynov 1946-cı ildə Şuşadan anadan olmuşdu. O son illər ağciyər xərçəngi xəstəliyindən əziyyət çəkirdi. Rafiq Hüseynov Almaniyanın Düsseldorf şəhərindəki klinikada oktyabrın 26-sında vəfat etdi. Vida mərasimi başa çatandan sonra Rafiq Hüseynovun cənazəsi dəfn olunmaq üçün Yasamal qəbristanlığına aparıldı. Rafiq Hüseynov Yasamal qəbristanlığında torpağa tapşırıldı.